Salam, xəbərlərə baxırsınız. Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı dəstələri Bakıda kriminal qruplaşma üzvlərinə qarşı əməliyyat keçirib. Əməliyyat zamanı Lotu Qulinin adamlarından biri öldürülüb. Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı dəstələri Bakıda kriminal qruplaşma üzvlərinə qarşı əməliyyat keçirib. Əvvəllər Cinayət Məcəlləsinin bir neçə maddələri ilə dəfələrlə məhkum olunmuş 1984-cü il təvəllüdlü Müseyib Cəfərovun gizləndiyi yer müəyyən edilib. Onun saxlanılması istiqamətində həyata keçirilən xüsusi əməliyyat zamanı Müseyib Cəfərov polisin təslim ol xəbərdarlığına məhəl qoymadan silahlı müqavimət göstərib. Nəticədə polis silah tətbiq etmək məcburiyyətində qalıb və Müseyib Cəfərov öldürülüb. Cüdo üzrə Azərbaycan çempionu olan Müseyib Cəfərov Lotu Quli ləqəbi ilə tanınan kriminal avtoritet Nadir Səlifovun yaxın adamlarından biri olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən müxtəlif cinayətlərdə adı keçən Müseyib Cəfərovun xüsusi əməliyyat zamanı məhv edildiyi təsdiqlənib. Interpol xətti ilə axtarışa verilən və Moskvada həbs olunan Müsəlman Birliyi Hərəkatının üzvü Talih Orucovun Azərbaycana təhvil verilməsindən imtina olunub. O, yetərli sübut olmadığından sərbəst buraxılıb. Interpol xətti ilə axtarışa verilən 2017-ci ilin avqustunda Moskvada həbs olunan Müsəlman Birliyi Hərəkatının üzvü Talih Orucovun Azərbaycana təhvil verilməsindən imtina olunub və o sübut yetərsizliyi əsasıyla azadlığa buraxılıb. Bu barədə hərəkatdan məlumat verilib. Talih Orucov Gəncənin sabiq icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə görə həbs olunan Yunis Səfərovla bağlı paylaşımlarına görə dövlət əleyhinə çağırışlarda ittiham edilərək beynəlxalq axtarışa verilmişdi. Rusiya Daxili İşlər Nazirliyi onu həbs edəndən sonra Azərbaycanın hüquq mühafizə orqanlarına onunla bağlı sübutları təqdim etmək üçün 6 ay vaxt vermişdi. Məhkəmə qərarı ilə 6 ay həbsdə saxlanılan Talih Orucov bu müddətin tamamında fevralın 27-sində azadlığa buraxılıb. Talih Orucov həbs olunarkən onun yaxınları bildirmişdi ki, o Müsəlman Birliyi Hərəkatının sədri Talih Bağırzadəyə rəğbətinə, xüsusən onun haqqında mahnısına görə cəzalandırılır. Talış Milli Hərəkatı adlanan qondarma qurumun sədri separatçı Fəxrəddin Abbaszadə Rusiyada saxlandığı təcridxanadan yoxa çıxıb. Bu barədə Amnesty International təşkilatı açıqlama yayıb. Azərbaycan əleyhinə radikal çıxışlar edən separatçı Talış Muğan Respublikasının rəhbərlərindən olmuş Talış Milli Hərəkatı adlanan qondarma qurumun sədri Fəxrəddin Abbasov Rusiyanın Liberci şəhərində saxlandığı təcridxanadan yoxa çıxıb. Bu barədə Amnesty International təşkilatı açıqlama yayıb. Təşkilat bəyan edib ki, fevralın 27-sində hüquq mühafizə orqanlarının əməkdaşları olduğu bildirilən şəxslər onun saxlandığı təcridxanaya gəliblər. Baş prokurorluğun adından Fəxrəddin Abbasovun azad olunmasını tələb edən məktub təqdim edən şəxslər onu özləri ilə aparıblar. Fəxrəddin Abbasovun şəxsi əşyaları isə təcridxanada qalıb. Faktı Fəxrəddin Abbasovun vəkili də təsdiqləyib. Fevralın 28-sində Fəxrəddin Abbasovun məhkəməsi keçirilməli olsa da, məhkəmə onun yerini müəyyənləşdirə bilmədi üçün prosesi martın 18-nə təyin edib. Qeyd edək ki, Fəxrəddin Abbasov Azərbaycan hüquq mühafizə orqanlarının rəsmi sorğusu əsasında Rusiya tərəfindən federal axtarışa verilib və sentyabrın 6-sında saxlanılıb. Sentyabrın 7-sində isə Moskva vilayəti Liberts rayon məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçib. Fəxrəddin Abbasov haqda 2018-ci il iyulun 12-sində Səbari rayon məhkəməsinin qərarı ilə cinayət işi açılıb və onun həbsinə qərar verilib. Qədəbəy rayonunun keçmiş icra başçısı Salih Rüstəmlinin qohumlarının bütün əmlakları, hətta ata-baba evi də əlindən alınıb. Salih Rüstəmlinin vəkili bunun qeyri-qanuni olduğunu bildirərək Avropa Məhkəməsinə müraciət ediləcəyini bildirib. Qədəbəy rayonunun keçmiş icra başçısı AXCP-yə maliyyə yardımında ittiham olunan Salih Rüstəmlinin bacı qardaşlarına məxsus xeyli əmlak müsadirə olunub. Müsadirə edilənlər arasında onların Qədəbəydə ata yurdu olan ev də var. Bu barədə Salih Rüstəmlinin vəkili məlumat verib. Vəkil bildirib ki, məhkəmənin hökmü ilə Salih Rüstəmlinin bacı və qardaşlarına məxsus olan evləri, ticarət obyektləri əllərindən alınıb. Həmin əmlakların üzərinə Salih Rüstəmlinin həbsindən az sonra Nəsimi rayon məhkəməsi 7 iyun 2018-ci il tarixli qərarı ilə həbs qoyulmuşdu. Bakı Ağır Cinayətlər Məhkəməsi o əmlakların hamısını müsadirə edib. Vəkil bildirib ki, qanuna görə ancaq cinayət yolu ilə əldə edilmiş vəsait hesabına alınan yaxud cinayət predmeti olan əmlaklar müsadirə edilə bilər. Bu işdə isə bu halların heç biri yoxdur və bu mülkiyyətin toxunulmazlığı hüququnu ayaqlar altına atmaqdır. Müdafiəçinin sözlərinə görə hökmdə müsadirə məsələsi əksini tapsa da, həmin əmlakların hansı əsasla müsadirə olunmasını
olması barədə heç nə yoxdur. Stat. Bu iş Avropa Məhkəməsinə gedib çıxacaq, biabırçılıq olacaq. Əminliklə deyə bilərəm ki, Avropa Məhkəməsi bu işə baxanda o əmlakların pulunu mütləq ödətdirəcək. Hələ mən o tərəfini demirəm ki, bu hökmü oxuyanlar Azərbaycanın məhkəmə sistemi barədə nə düşünəcək? Cəlilabad rayonunda mağazaların birində kütləvi zəhərlənmə baş verib. 15 nəfərin zəhərlənməsi ilə bağlı prokurorluq araşdırmaları başlayıb. Cəlilabad rayon prokurorluğu rayon ərazisindəki mağazada baş verən kütləvi zəhərlənmə ilə bağlı araşdırmalara başlayıb. Rayon prokurorluğundan verilən məlumata görə fevralın 28-də şəhər ərazisində yerləşən Green Store mağazası işçilərinin kimyəvi maddələrlə zəhərlənmələri faktı ilə bağlı araşdırma aparılır. Baş vermiş hadisə ilə bağlı polis və prokurorluq orqanları əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Baxış zamanı maddi sübutlar götürülüb, müvafiq ekspertizalar təyin olunub. Hadisə ilə bağlı izahatlar alınıb. Mağazada quraşdırılan müşahidə kameralarının video görüntüləri götürülüb. Xatırladaq ki, fevralın 28-də axşam saatlarında şəhər ərazisində yerləşən Green Store mağazası işçiləri arasında kütləvi zəhərlənmə hadisəsi baş verib. Hadisə nəticəsində mağazanın 15 əməkdaşı zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Dünyanı dəhşətə gətirən Xocalı soyqırımı ilə bağlı bəyanatlar səslənməkdə davam edir. İtaliya parlamentinin senatoru Stefano Lucidi və ABŞ-ın Ohio ştatını təmsil edən demokrat Tim Ryan da Xocalı soyqırımı ilə bağlı bəyanat veriblər. İtaliya parlamentində İtaliya-Azərbaycan parlamentləri arası dostluq qrupunun sədri, hakim 5 Ulduz Hərəkatı Partiyasının üzvü senator Stefano Lucidi senatın plenar iclasında Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar çıxış edib. Senator qeyd edib ki, müasir tarixin az tanınan və ya demək olar heç tanınmayan faciələrindən birini bu auditoriyaya və ölkəyə xatırlatmaq üçün İtaliya-Azərbaycan parlamentləri arası dostluq qrupunun yeni sədri kimi çıxış etməkdən məmnunluq duyur. Ermənistan ordusunun Xocalı şəhərinə hücumu zamanı müxtəlif qiymətləndirmələrə görə 613 mülki şəxs öldürülmüş, bir çoxları əsir götürülmüşdür. Human Rights Watch təşkilatı Xocalı qətliamına Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin ən böyük və dəhşətli qırğını kimi təsvir etmişdir. ABŞ-ın nüfuzlu kongresmenlərindən olan Ohio ştatını təmsil edən Tim Ryan da Xocalı soyqırımı ilə bağlı bəyanat verib. Xocalı faciəsi qurbanlarının xatirəsinin yad olunduğu bəyanatda 1992-ci ilin fevralında günahsız insanların misli görünməmiş dəhşətli qırğının 27 il sonra belə insanı sarsıtdığını bildirib. Tim Ryan vurğulayıb ki, beynəlxalq aləmdə insan hüquqları və demokratiya tələb edilərkən Xocalıda baş verənlər xatırlanmalı və hadisənin törədən şəxslər məsuliyyətə cəlb olunmalıdır. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.